İşğaldan azad edilən ərazilərdə yol infrastrukturunun qurulması istiqamətində işlər davam edir. Yaxın günlərdə onlardan daha birinin inşası yekunlaşacaq. Laçın dəhlizinə alternativ yolun Azərbaycandan keçən 22 kilometrlik hissəsi demək olar ki, artıq hazırdır. Azərbaycan hökumətinin inşasını yekunlaşdırdığı Laçın dəhlizinə alternativ avtomobil yolu ilə hərəkət yaxın bir həftədə mümkün olacaq. Bunu Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarındakı yol infrastrukturu layihələrinə cəlb edilməsi üçün alınmış yol texnikası və maşın mexanizmlərinin təqdimatında deyib. 2022-ci ilin avqust ayının 15-inə artıq alternativ yol Azərbaycan ərazisindən keçmək şərti ilə 22 kilometr hazırdır. Qarabağda yaşayan erməni icmasının xahişi ilə Azərbaycan tərəfi 4,8 kilometr yeni yola birləşdirici yolun da çəkilişini artıq həyata keçirmişik və yaxın bir həftə ərzində yeni yoldan Laçın şəhərinə daxil olmadan həmən Erməni icması Xan kəndinə və başqa rayonlara hərəkət eləyə biləcək. Salih Məmmədov Azərbaycanın işğaldan azad olunmuş ərazilərindəki yol layihələrinə xaricdən yalnız Türkiyə şirkətlərinin cəlb olunduğunu da bildirib. Onun sözlərinə görə həmin ərazilərdə agentliyin öz təsərrüfatları, Azərbaycan şirkətləri və Türkiyədən olan 5 şirkət iştirak eləyir. Bunlardan başqa hər hansı xarici ölkədən heç bir təşkilat yoxdur. Qurum sədri ölkənin ilk ödənişli yolunun istifadə veriləcəyi vaxtı da açıqlayıb. Deyib ki, Bakıdan Rusiya ilə sərhədə doğru yolun bu ilin sonuna kimi istifadəyə verilməsi planlaşdırılır. Qeyd eləyək ki, bu il agentliyin maşın mexanizm parkına Türkiyə, Rusiya, Yaponiya, Çin, Çexiya, Almaniya, İsveç və yerli şirkətlərin istehsal elədiyi 40 adda 360 yeni texnika və avadanlıq alınıb.